O, öz simasında yaratdığı obrazlarla hər kəsi təəccüb içində qoyur. Çinli vizajist makyaj fırçasının köməyi ilə müxtəlif xarakterlərə çevrilir. O düşünür ki, siması boş bir kətan parçasıdır və orada istədiyi görünüşü yarada bilər. Standart üzə malik xanım stil simvolu kimi tanınan pop ulduzuna və ya dünyaca məşhur animasiya tablosuna çevrilə bilir. Hi Yuho adlı blogger ərsəyə gətirdiyi işləri YouTube kanalında paylaşır. Necə düşünürsünüz? Yaratdığı obrazlara bənzəyə bilirmi?